Sumqayıt şəhər Şəhidlər xiyabanında 1-ci Qarabağ müharibəsi zamanı Füzuli uğrunda gedən döyüşlərdə şəhid olmuş Şəkiralıyev Azim Oruzoğlu'nun 50 yaşının tamam olması ilə əlaqədar yubiley tədbiri keçirilib. Tədbir iştirakçıları torpaqlarımızın bütövlüyü uğrunda canından keçmiş vətən oğullarının xatirəsini 1 dəqiqəlik sükutla yad etdilər. Şəhidimizin ziyarətinə gələnlər məzarü üzərinə əkdil və gül dəstələri qoydular. Şəhidlərimizin ruhuna dualar oxundu. Eyni zamanda Baba Məmmədov adına Fərzanxan tam orta məktəb i şagirdləri tərəfindən vətənpərvərlik mövzusunda və şəhid bizim ruhuna həsr olunmuş şeirlər səsləndirildi. Tədbirdə çıxış edən Qubadlı rayonu icra hakimiyyəti başçısının müavini Allahverdiy Haqverdiyev qeyd etdi ki, 1-ci Qarabağ müharibəsində Qubadlı rayonundan 238 nəfər şəhid olub. Onlardan 11 nəfəri Azərbaycanın milli qəhrəman adına layiq görülüb. Eyni zamanda vurğulandı ki, 44 günlük vətən müharibəsində Azərbaycan ordusu müzəffər ali başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkənin ərazi bütövlüyünü, tarixi ədaləti, beynəlxalq hüququ bərpa etmişdir. Daha sonra Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatı Sədri təhmsi Brüstəmov qeyd etdi ki, əsgər və zabitlərimizin qəhrəmanlığı, xalqın birliyi və ədalətli mövqeyi dəmir yumruqda birləşərək işğalçıya sarsıcı zərbə vurmuşdur. Digər çıxış edənlər şəhidlərimizlə bağlı öz xatirələrini bölüşdülər və qeyd etdilər ki, şəhidlərimizin ailələri həmişə dövlət tərəfindən diqqət mərkəzində olub. Son illər respublikamızda şəhid ailələrinin sosial müdafiəsinin gücləndirilməsi, onların mənzil-məişət şəraitinin yaxşılaşdırılmasına yönəlmiş tədbirlər bunun bariz nümunəsidir. Şəhidin qardaşı Fəxrəddin Dünyamalıyev göstərdikləri diqqət və qayğıya görə Ali Başkomandan Prezident İlham Əliyevə, 1-ci vitse prezident Mehriban Xanım Əliyevaya minnətdarlığını bildirdi. Şəhid Şəkaralıyev Azim Oruc oğlu 1974-cü il aprelin 2-də Qubadlı rayonunun Göyal kəndində anadalar olub. Onun son döyüşü 1994-cü ilin aprel ayının 23-də olub. Həmin gün Azim Şəkaralıyev Füzuli uğrunda gedən şiddətli döyüşdə qəhrəmanlıq göstərərək 40 metrlik məsafədən düşmən süngərinə güclü zərbə endirmiş və düşmən snayperinin gündəsinə tuş gələrək şəhidli zirvəsinə ocalmışdır. Cünqəd şəhər şəhidlər qəbanında dəfn edilib. Allah bütün şəhidlərimizə rəhmət eləsin.